Hər vaxtınız xeyir olsun. Muğan TV-nin xəbər buraxılışını təqdim edirik. Əvvəlcə qısa başlıqlara nəzər salaq. Abşeron rayonunun Qobu qəsəbəsində 9 marketdən oğurluq edən şəxs saxlanılıb. Şəkidə çaya düşən avtomobildəki şəxsin xilas edilmə görüntüləri yayılıb. Türkiyənin Adıyaman şəhərində güclü yağışlar və dolu sellə nəticələnib. Şəkidə çaya düşən avtomobildəki şəxsin xilas edilmə görüntüləri yayılıb. Şəki şəhərinin İnçə kəndində körpüdən aşaraq çaya düşən BMW markalı minik avtomobilindəki şəxsin xilas edilmə görüntüləri yayılıb. Bununla bağlı videonu Fövqəladə Hallar Nazirliyi yayıb. Həmin görüntüləri təqdim edirik. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik maddələrin satışı ilə məşğul olan 9 nəfər saxlanılıb. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik maddələrin satışı ilə məşğul olan 9 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Əməliyyatlar zamanı Kubinka, Papanin və digər ərazilərdə narkotik vasitələrin satışı ilə məşğul olan Cəlal Məhərrəmli, Samir Süleymanov, Elçin Quliyev, İsa Nəsirov, Musa Musayev, Sevinç Həsənova, Zamin Manafov, Rüfət Xudayarov və Nicat Cəfarov tutulublar. Həmin şəxslərdən ümumilikdə 2 kiloqram narkotik vasitə və psixotrop maddə aşkar olunub. Araşdırma nəticəsində müəyyən edilib ki, saxlanılan şəxslərin hər biri narkotik vasitələri sosial şəbəkələrdə tanış olduqları xaricdə yaşayan narkotacirlərdən onlayn yolla əldə ediblər. Onlar maddi qazanc müqabilində paytaxt ərazisində həmin narkotacirlərin narkokuryerlik təklifi ilə razılaşıblar. Araşdırma zamanı müəyyən edilib ki, saxlanılan şəxslərdən bəziləri yaşadıkları evlərdən narkotik vasitə istifadəçiləri üçün tiryakxana da təşkil ediblər. Faktlarla bağlı saxlanılan şəxslər barəsində toplanan materiallar Nəsimi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Onlar barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Adları çəkilən şəxslərin daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanması istiqamətində əməliyyatlar davam etdirilir. Abşeron rayonunun Qobu qəsəbəsində 9 marketdən oğurluq edən şəxs saxlanılıb. Abşeron rayonunun Qobu qəsəbəsində 9 marketdən oğurluq edən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, marketin sahibi Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinə müraciət edərək naməlum şəxsin obyektə daxil olaraq oradan dəyəri 15 min manat olan tütün və ərzaq məhsulları, eləcə də kassada olan nağd pulu ələ keçirdiyini deyib. Eyni məzmunlu şikayətlərlə ətraf ərazidə olan daha bir neçə obyektdən polis bölməsinə şikayətlər daxil olub. Hadisə yerlərinə baxış keçirilən zaman müəyyən edilib ki, oğurluqlar eyni şəxs tərəfindən törədilib. Qobu polis bölməsinin əməkdaşları tərəfindən hadisələri törətməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Qobu qəsəbəsində yaşayan Polad Piyamı saxlanılıb. O ifadəsində qəsəbə ərazisində yerləşən ümumilikdə 9 marketdən oğurluq etdiyini bildirib. Polad Piyamının evinə baxış zamanı onun oğurluq yolu ilə ələ keçirdiyi məhsulların bir qismi qazaraq torpağın altında gizlətdiyi yerdən aşkar edilib. Faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxsin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir. Sumqayıtda yağ ehtiyatının yanması süni qiymətlərin artımına səbəb ola bilərmi? Əməkdaşımızın hazırladığı süjeti izləyək. Sumqayıtda Azərsun Sənaye Parkının ərazisində yağ fabriki və ambarlarının yerləşdiyi yerdə baş vermiş güclü yanğın bir gün sonra səhər söndürülmüşdür. Bu, hadisənin nə dərəcədə dəhşətli olduğundan xəbər verir. Yerli bazarda yağ məhsullarının əsas istehsalçısı olan Azərsun Holdingdə baş vermiş yanğın nəticəsində şirkətin yarım illik yağ ehtiyatının yanması cəmiyyətdə ciddi narahatlıq yaradıb. Belə ki, ölkədə hər hansı bir hadisə baş verdikdə bəzi işbazlar fürsətdən istifadə edib qiymətləri süni şəkildə qaldırırlar. Bəs görəsən yağ ehtiyatının
yaranması qiymətlərə təsir edəcəkmi? Məsələ ilə bağlı ekspertin fikrini öyrənək. Biz ölkənin yağ və yağ məhsullarının olan tələbatını, Azərsunun istehsal potensialını, eləcə də Azərsunun sənaye parkında sıradan çıxmış məhsulların statistikasını müqayisəli təhlil etsək, görərik ki, bu yanğına görə ajataj yaratmağa düşünürəm ki, ciddi bir gərək yoxdur. Bəzi insanlarımız elə başa düşürür ki, burada deməli, itkilərlə bağlı, dəymiş zərərlə bağlı qeyd olunur ki, 5-6 aylıq yağ ehtiyatları tələf olmuşdur. Bu, ölkənin ehtiyatı deyildir. Bu ehtiyat ifadəsi məhz bu bir məhsəyə, yəni bura aid olan bir ehtiyat məhsullarına aiddir. Odur ki, istər Azərsun rəsmiləri, istər dövlət rəsmiləri açıqlama verərkən mütləq şəkildə elə ifadələr seçilməlidir ki, sonradan bu ifadələr ajataj yaratmasın. Ekspertin söylədiklərinə görə süni qiymət artımı olmayacaq. Nə dərəcədə doğru olduğunu söyləyə bilmərik. Bunu zaman göstərəcək. Günel Xaləddin qızı, Muğan TV. Türkiyənin Adıyaman şəhərində güclü yağışlar və dolu sellə nəticələnib. Türkiyənin Adıyaman şəhərində güclü yağışlar və dolu sellə nəticələnib. Onlarla avtomobil sel suları altında qalıb. Mimar Sinan məktəbinin həyətinə yığılan sel sularının hündürlüyü 1,5 metri keçib. Hadisə yerinə fövqəladə hallar işçiləri, xilas edici qüvvələr, polis cəlb edilib. Xoşbəxtlikdən maşınlarda qalan və yaralanan olmayıb. Cəmiyyətimizin problemlərindən biri də gənclərin gec ailə qurmasıdır. Bəs buna səbəb nədir? Əməkdaşımız şəhər sakinlərindən sorğu keçirib. Son zamanlar gənclərin gec ailə qurması ilə bağlı problemləri dayanmadan artır. Kimisi bunu sosial problem kimi, kimisi isə psixoloji baxımdan dəyərləndirir və sakinlərin fikrincə gənclərin gec ailə qurmasına səbəb nədir? İşsizlik, evsizlik, yəni bununla bağlı. Mən elə fikirləşirəm. Gənclərin gec ailə qurmasının sosial səbəbləri var. Təbii ki, bunun işsizlik, ev şəraitinin olmaması və cəmiyyətdə belə deyək, sosial ədalətsizlik. Mən daha çox bunda görürəm və gənclərin əsas da bu səbəblərdən gec ailə qurular, belə düşünürəm. Bunun bir çox səbəbləri ola bilər. Burada maddi durum əsas faktor rol oynayır. Daha sonra bir-birini başa düşməmək və daha ən əsas məsələ isə iki qarşı tərəfin bir-birinə qarşı olan istəyinin valideynlərin razılaşmamağı və hər iki ailənin başqa bir təbəqə olması. Biri varlı, biri kasıb və yaxud da belə deyək ki, daha çox məcburiyyət məsələsi, bu cür faktlar daha çox önəm oynayır. Birinci səbəb mənə elə gəlir ki, gənclər işlə təmin olunmalıdır. Əmək haqqı normal olmalıdır ki, ailəni dolandıra bilsin. Və sonda sabaha olan hava haqqında məlumatı nəzərinizə çatdırırıq. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, səhər havanın arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 10-13, gündüz 17-20 dərəcə isti olacaq. Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 9-14, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 0-5, gündüz 8-13 dərəcə isti olacaq. Bizdən bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.